Bəli, hörmətli izləyicilərimiz, hər kəsdən artıq təcrübə xahiş edirik videomuza. Like verin, dəstək olun, bacardığınız qədər videolarımıza like verin ki, kanalımız artsın, izləyici sayımız artsın. Hər kəsə dəstək olanlara minnətdarıq, təşəkkürümüzü bildiririk. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin, hər kəs bacardığı qədər dəstək olsun. Bax, gördüyünüz kimi, hazırda palçıqda tuturuq, işlərimizin başlaması üçün işlərimizi formasyon paltığımızı da tutup inşallah işimize başlayacak birazdan. Seymur Usta'ya da teşekkürümüzü bildiririk. Evimizin klişasını vurubdu. Bak, bu cür güzel. Evimizin klişasını vurduğu için ona da özlerin teşekkürümüzü, minnettarlığımızı bildiririk. Sen de nana, bu şeydi. Xaqanın uşağıdır. Ha. Xaqanınki deyə o birisidir. Dəllə. Allah saxlasın. Allah saxlasın ay cavab. Adaşdılar. Yo, ne öttü çünkü mi yanacak? El olduğunu bak. Diye gaga, diye de semet kağızından atacaktı. Diye bak orada var ya boş semet kağızı. O kağızın yeti gitti. Yandıracak ama yanacak. Salam hörmətli izləyicilərimiz, hər birinizi salamlayıram video materialımızın önündə. Deməli, birində işimizə başlayırıq. Bax, bu gördüyünüz bu hissənin subağı vurulacaq inşallah. Allahın izni ilə bugün onun subağını vuracaq. Bax, bu ustamız, Allah canı sağ eləsin. Təşəkkürümüzü bildiririk Cabir qardaşımıza, Allah canı sağ eləsin. O da birin gəlibdir kömək eləməyə. Allah hər birinə razı olsun. Həyatımızda gördüyünüz kimi bir qeylaq təmizlənibdir. Dünənləri qalan aksiyyətdə yayılıbdır. Xəqani qardaşa təşəkkürümüzü bildiririk. Dünənləri sağ olsun. Xəqani qardaş da gəlib həyətdə köməklik göstəribdir. Rahibə bacımıza təşəkkürümüzü bildiririk. O da bax burada gül kollarının əkilməsini aparıb, güllər əkib. Allah razı olsun. Minnətdarlığımızı bildiririk rahibə bacımıza da. Bax burada da gördüyünüz kimi evimizin ön hissəsində tam et vurulubdur. Tam etimiz ön hissəyinə demək olar ki yekunlaşmışıq. İndi zahirəm yenə başlayır. Sağ olsun Cabir qardaşı da köməyə gəlibdir. Minnətdarlığımızı bildiririk. Abutalıb əmiyə təşəkkür edirik. Bax gəlib buradan buranı hörübdür. Allah canı sağ eləsin. Təşəkkürümüzü bildiririk. Həmçinin Abutalıb əmi bax evimizin küncündə bu evin qabağının çardağı vurulanda bir sok hissə vardı. Oranı da sağ olsun gəldi. Bak gördüyünüz künçdən. Oranı da düzəldibdi. Həmçinin bak bu həyata çıxış
Qapısının belə deyim altını da düzəltdi. Allah Zahir əmin də köməyində olsun. Təşəkkürümüzü bildiririk Zahir əmiyə də. Allah canı sağ eləsin. Allah Seyid Nadir ağanın da köməyində olsun. Seyid Nadir ağaya da öz təşəkkürümüzü bildiririk. Minnətdarlığımızı bildiririk. Uklon gelecek suyun şeyin içine, gölün dibine. İkinci santı buraya numaranı fergi olsa bestir. Uklon gelecek buradan tökülecek su buraya. Allah kömeğe. Biraz da bak böyle dolduracak. İflah ile vurulacak. Evet. Buranın da kaşığı vermişsin ey Allah. Allah kömeğe de olsun. Evet, sağ ol. Allah. Hayır, sağ. Ya, 11. biz istedik buradan koyaq. Şey tərəfdən. Tumba ilə bir xətt gələ heç onda, o çıxmayaq. Amma belə də qəşəng çıxıb. Bu yaxşıdır. O barını yığır onda. Barının orası yığılır. Buradakı ilə eyni olub da başda. Buradakı ilə eyni. Yıqla vurulanda gələcək bunun üstünə. Bak buradan elə bir götürür. Buradan götürür. Darvazıya da bir 2-3 santi qazar qoyursa bəs. Buradan götürülüp vurulacak. Aha gidiyor yakın bile. Sonra oranda oranı da bir vurup beri de salabilir kulağı. Şöyle. Şöyle çiğne vuracak diye belesini sardacak bura. Bir metre mi? Ya ne bileyim ne mi? 2 metre mi? Bunu da kulağına aynı yapabilir. Darvazanın altında. O dolara. Böyle götürer ki öyle bak görsen kulağına aynı gelir. Buraları doldurup vuranlar darvaza da koyulanda bu xəttdən o xəttə. Altında bir ikicə barmaq yer qalsa darvazanın. Olmalı, tam metrin üstünə oturur darvaza, yoxsa yox? Yox, onu oturmayacaq. O, bunlar bura tutadı olacaq hamısı. Aha, bildim. Altında zazor qalır. Altında zazor qalsın ki, var olsa içəri atılanda tameti vurmasın. Tameti olsun da başqa çay gedəcək axı bir. Tameti vurmayacaq. Kolonlu. Hə, kolonlu gedəcək. Yox, darvazanın bura, geçək buradan Sivirli oyunu deseceklər, almaktır vuru, o iz bu iz var kalınca, həmin o vurulan almaktırlar. Üç yerindən. Onların hamısı var kalınca, asacaq üstünü. Görək darvaza da gəlməli. Bura qəşək çıxdı, Tamir. Ay Allah. Qırağını da yaxşı doldurubdur. Hə, dünən Zahir burada doldurur da şey tərəfi. Hə, Allah kömək olsun. Kəsirdi, deyə hamısını kəsir doldurur. Bir orada kəsirdi, gətirib suyu doldururdu. Həyat xeyli açıqlaşıb ha. Desən nə gözəl görsəcək bu. Allah qorusun. Qapıdan girəndə belə baxasan tanıyacaq. Bu tərəf yaşıllıq orada yaşıllıq. Ha burada toxum səftik qoy. Gör toxum bir dənə pizza yaxşı olar. Yap yaşıl olar hər yer. O da təbii. Yağışlar da vurur. Amma su vardı üstündən. Ha biz onu əkdik üstündən peyni verdik. Axşam yağdı. İlham ilə su varır. Ağaclar qəşəng tutub amma. Alt pəncərəm alt qozu da çıxmalıdır ki. Hə, onu da doğulan onu da. Onu cabir eləyirdi, eləmi? Bilmirəm, cabir. Usta ilə eləsə yaxşı yaxşı olar. Usta, bunu sən eləyəsən şeyin, patagonikin. İçəridən? Hə, də içərinin yığmalı. İmul çölünə bir dənə vuracaq şeyi? Sıvaqla, sıvaqla divara vurulan kimi izin çıxacaqdır. Aşağısında yanlıklarında. Çöl patagonu. Her çöller de vurmalı da mısın?
Sıvakçı ile mi aradı? Evet, sıvakçı. Şöyle dedi, bak o altlar da hamsın rekabı. O altı dolduracak öyle mi? Pencerenin boş kalan yeri. Hamsın rekabı çıkartacak. Doldur. Onu da kolonunu koyacak. Orası sen yağış içerinden bir vermesin. Şöyle. Kalçınla düzeltecek. Evet, kalçınla düzeltecek. Ama içeri padagon koyacak yoksa? Evet, içeri padagonu bırakacağım hamsın. Ha, içeri alt padagon güzel olur. Pencerenin ağzı. Pencerenin özünün padagonu olur. İçeri koyacak. Plastik makyajı. Üşüşe kimi? Üşüşe kimi olur da sen diyen padagon. Ha, ha. Dümdüz ol diye. Üstü sürüşken kimi. Ben böyle bunu kalmamak lazım. O bir tane içeri taraftan koyup. Öyle mi? Evet, içeri taraftan. Ha. 4 tane olacak. 4 tane pencere. Şöyle ihtiyaç duyuyoruz. Şöyle... Allah korusa başlayacak yakın vakti. Biraz bu ile göre baş karışıktı. Evet, olur. İnşallah. Esas oradaki evin içi örtülüyor. Ha, esas çatını o krişaydı. Krişa vurulsa korkusu yok. Bir vakti aparan çarının subağı da o da vurulurdu. O da vurulur. Burada para işler kalır içeride. Suyu bilmiyorum. Yakın tök yokluyorlar ha. Saklamaz. Yakşı da öyle. Kulonu var yakşı da. Salam aleyküm abi. Hayır salam aleyküm. Ne tersen ne var ne yok. Ne var ne yok. Ne tersen. Salam aleyküm. Allah Cabir'in de çöğünü. Cabir neye düştü bunların? Şeyin dayısı değil mi? Şehidin. Cabir... İlham'ın... Kaynı. Kaynı. Kaynı İlham. Yermin'in dayısıdır. Rehmetli'nin dayısıdır. Ötümen geldim buraya gördüm. Ne Allah çömen olsun. Kırağında kış eti oldum sen. Ağrı doluyor, hörmətli dəyərli izləyicilərimiz, artıq subağımıza da ustamız başladı. Allah kömək olsun, Allah canı sağ eləsin. Təşəkkürümüzü bildiririk usta qardaşımıza da. Allah razı olsun. Yorulmuyorsun kardeş. Sağ ol. Allah köməyin olsun. Bəli, hörmətli izləyicilərimiz. Tametimiz de vurulub, sadece qıraq figurlar indi, sağ olsun zahirən başlayacak düzeltmeye. Allah kömək olsun, Allah elini qolunu ağırtmasın. Nazım geldim, çok sağ olun. Allah sizin de köpeğiniz olsun. Sağ ol. Gelirsen, yağış demirsen, kar demirsen, burada çekirsen, çekirişleri edirsen. Borcumuz var, borcumuz. Kaldığınızda zamanınızda bunu gösterirsen, takdim edirsen.
Allah köməyin olsun. Deyəsən buranın fiqurları, buranınki balacadır, buralar yekə-yekə qoyulacaq. Evet, her yarığın özünün fiquru var da. Yana gedənlər balaca ilə çıxır. Bu da yekədir. Uzuna gedənlər o yekələrlə. Gözləm, mən hamısını kəsib öz yanına qoymuşam ki, nədir, nədir. Qaradır, qırmızı ilə tamamlanmalı. Babanın arasında, burasını da qış eləmişsən. Bağlamaları. Qışa çıxıb. Ayrı yolu yoxdur, bunun yolu budur. O bardiyor ya, o əfsane şeydir, boş şey. Bu yığır saxlayır karafkaçını. O bardiyor həm də enlidir, enlidir. Xeyraq da yer aparır, o bardiyoru qoysan gəlir onda bu qədər yer aparır. Ha, bildim. Bardiyorun özünün yeni var. Yeni var da, ha. Ama ondan ise bu palçığına güzelse daha yaxşı olur. Palçık etibarlı bir çin var diye. Dünən geldim, xəqanı burada yedi. Dedim, xəqanım, burada yarım yer kalır, onu köməkli yerine onu veriyor. Bir daha yaxşı, parçanın karışlarını verdim. Bəli, hörmətli izləyicilərimiz, hər kəsi dəstək olmağa çağırırıq, hər kəsə əmr olmasa dəstək olsun, əlindən gələni eləsin, bazardığınız qədər paylaşın dostlarınızla, tanışlarınızla. Allah hər birinizin köməyiniz olsun, Allah canınızı sağ eləsin. Hər birinizə özlərinin təşəkkürümüzü, öz minnətdarlığımızı bildiririk. Bəli, hörmətli izləyicilərimiz, getdik, rastvatel aldıq, şotka da aldıq, keçən səfər aldığımız şotka biraz yekə idi, iki bir dənə göstər onu, gəl bir dənə göstərim bunu. Bəli, indi Allah qoysa, bax bu, ala, tut, hə. Allah qoysa, bax buradakı durbalarımızın indi, bax bu iki durbandır, dihləkliyə, kras, belə paslıdır, paslıdır deyəni, yəni normaldır da bu da. Rəhlənməlidir ki, evimizə bir gözəllik, bir yaraşıq da bu versin. Onda sağ olsun, elə Cabir qardaş dedi ki, mən bu işlərdən anlayışım var. Öz öhdəliyinə götürdüm, Allah qoysa,
vuracaq. Sağ olsun Xəqani qardaşa. Təşəkkür edirik, o da gəldi, birinci gün də buradadır. Allah onda kömək olsun, Allah canı sağ eləsin. Təşəkkürümüzü bildiririk. Sağ ol Xəqani, Allah kömək olsun. Salam salam qardaş, Allah kömək olsun. Allah canını sağ eləsin. Allah qardaşlarının da canını sağ eləsin. Ustalarımızın da Allah kömək olsun. Amin. Sağ olun. Sən də. Əli hörmətli izləyicilərimiz, tam etimizin qıraq hissələrinin də artıq yekunu vurulur. Artıq bunu demək olar ki, artıq qutarır. Tam etin qırağı da yığılır, gördüyünüz kimi. Ora hündürdü. Altı qahma aldı yoxsa nəsə? Bura yaxşıdır. Bu səsi daş kubu hündür düşübdü. Daş şeyləmirdi. Ya daş kubu aşağı düşməyirdi. Ya da burada biraz qahma aldı yuxarı ki. Klon verilsin. Allah kömək olsun. Bəh dedim. Dünən dedi İlham əmi dedi ki, gəlib gülə çıxdılar. Torpaqlı olub yəqin, ona görə. Hə, ya büzüşsə dünəndən büzüşərdi. Tutdu. Sağ ol acab, Allah köməyin olsun. Sağ ol, Allah canına dəyəməsin. Sağ ol. Sağ ol, yaxşı olasın. Sağ ol, sağ ol, əzmi daha bir əski verir, onun baş tərəfindən möhkəm sıxıb bağlamaq lazımdır, sürüşməsin aşağı. Sən bunu açın yerdə bağlayaq. Açsan onu yerdə qəşəb bağlayaq. Gəlsin, onu bıraq, içərdən çeyirlər. Hə? Qıçan gətirir.
Ve kaldırdığın kireçini yere bak, sakatın var. Sənin adına? Zarafat edirəm. Gətirəcək də yerdən çox ki. Hara deyirsən ki? Zarafat edirəm. Maşallah hansı qapıdır. Ora çıxacaq. Deyə bir də ora. Temizliği. Bu antipasta lan lan. Bəli, hörmətli izləyicilərimiz, artıq evimizin qabağını gördüyünüz kimi durbasının da kraskasını vurdu. Cabir ustamız həqiqətən qıraq kantından ağ rəngdə görürsünüz evin
ağ kantı ilə durbanlıq olmağı özü də bir elimizə gözəlliyi verdi. İndi zahirəmi də palçıq tutur. Allah qoysa başlayacaq evin tam etini. Bura. Vedra var değil mi? Evet, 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 vedra değil. Hörmətli izləyicilərimiz, artıq bir tərəfin suvağı yekunlaşdı, üzdüyü çəkilir indi. Allah qoysa buranın da üzdüyünü çəkəndən sonra, bax gördüyünüz, qabaq hissədən də hələ biraz qurubdu, tutduğu palçıqdan. İndi üzdüyü gedir Allah qoysa, indi üzdüyünü qovuracaq. Bəli, hörmətli izləyicilərimiz, işlərimizə başlamışıq, davam edirik. İşlərimiz qaldığı yerindən, uzaqlarından davam edir.
Harbi. Burada daşlar boşalmalı. Matal kaynağı. Matalka düzelmiş. Dəlini get çörək. Bəli, dəyərli izləyicilərimiz, artıq gördüyünüz kimi evimizin suvağı gedir, artıq arxa hissənin suvağının bir hissəsini yekunlaşdırırıq. Allah razı olsun, Allah köməyində dursun, təşəkkürümüzü bildiririk bütün dəstək olanlara. Buradan indi palçıq tuturuq ki, tam etimizi bıraq. Bu da bak, burayı yap. Geçek verin. Hem şimdi bir şey. Bu da bak. Bu da bak. Bu da bak.
çekeceğim. Bəli, dəyərli izləyicilərimiz, artıq bu kraskanın üstündən birini də vurur ki, daha gözəl görürsün, daha qəşək görürsün. Allah canı sağ eləsin, Cabir qardaşa təşəkkür edirik. Qəşək, qəşək, qalın qolun var olsun. Yavaş yavaş örgənir burada. Qardaşa yolsun, yanıza
Allah sənin köməyin olsun, ay Yusuf. Az orada baş şey var. Kağız. Bir yaşlıydı. Benden zaman yedim. Bir ile yok zaman sağıydı. Yok ayrı. Ustalardaki biri benden zaman yedi. En kocası. O birisi de lak zaman yedi. Ustam bir de vurur ha. Bir de vurmak istiyor. Bir de de vurursa alalar içecekti olacak dün mü? Evet yaşlı. Ben yüzlü bağlamadım. Kıbrıs başını yiyor. Kıbrıs'ın delilerdi, yola çözülürlerdi. Onu eylemiyor. Biz de hatırına da yani. Sonra rendi. Geçti sen iki nefer düştüysen biri eğri hörür sen de tutursun. Yo, benden görenler. Yok ha. Ayşe onlar hepsi, onlar da iyi. Onlar o dili haram yani. Ne düşünler o? İlk tutsa istemiş, hiç ayrıma. Onun birini ben hemen hepsince koydum, diğerini sen hiç ayrıma. Yaşıydı. Allah'ım da olsun, hiç ayrıma. Şimdi ödülüyorum. Kendini tuttu, gaddarik dedi, bu olay. Hörgünü öğrenmişsin, değil mi? Yok, kalıfın, kalıf hörgünü Rusya'da öğren. Sezonunda öğren. Ama onun koyduğu kerfici hiçbir usta koyabilmiyor.
Hiçbir incimi, yaprarak gelip bunda o noksan tutabilir. Sana mı söyleyeyim, yine sen bir el ıslak var mısın burada ya, Azerbaycan'ın ağzına? Deyip su veriyorlar. Yedikler orada kerbizi başa çaba, böyle bir dalga. He, tamam. Fazeli özümüzün en atardı Fazeli. İki kerbizi düz koydu, üçüncünü eğirdi, prarof da annen gelen kimi diyordu onu söker. Ahırda onu bastık korunu yere, arkaya. Dedi ya orada var işte. Sen hırcını prarof verme. Avtal ben de diğer oradan da kırmızı kerbiz işlenirdi. Ha, bundan da fazla yiyor. Ha, Recep oğlu. Ha, Recep'in oğlu. Hele ustalar olsa bir de kaz yiyoruz antrenörde. Kök kanız adı. İçi boş olan kerpiç de kırmızı kerpiç, öyle mi? Ha, kırmızı kerpiç bir set kaldı. O semetle dolur o boşluklar, yoksa yok? Yok, yok, onu doldurmak olmaz. Onda kıraklarına da ağ tadı verir o değeri. Tuz kimi, ha, bildi. Ha, onun kırağı için doldurmak olmaz onu. Ne tökülürse öyle bile, onu da falsiyon duru ile sen tökülürsün. Katı palçır öyleysen kaçır. Havalanmaya göre az boş kalmaz. Ona göre o olmuyor, şimdi doldurmak olmaz. Siz dolduran kim yüzü ağaçlığa ağrır, soğuklatlar. Bakır. Değil oraya kim? Değil, bar kim? Ha bak hele, bak bak hele. Onu da sürme önemli. Onu da bırak hesabı oldu. Onu da yüzü oldu. Gördüğünde leke çıkardılar onu. Kıç sanırım. Yok, hem mümkün değil. O ne kadar şeytanlık gitmiyor. Orada bile palçı çıkmıyor. Oranın kumuğu sapları olur. İkinci daha yok, sadece de katılır, ha abi çok da gidince bayağı katılır ki kara, kara zeyt geçsin. İkinci de ki onun kalçığına, bu progres diyorlar, uluslar progres diyor. Progres? Oradaki para çok diyorlar. Ha. Ya bize bu kav yumurlar, vaftır, zaten. Bak bunları kapıştırırsan ila müddeti var, o müddetinden o kalçık yumuşak kalır, ila o kalır ki. Bugün kalmaz. Yok, bugün çok taşlıdır. Onu hırda kuma vurursa sen ha heli bu bir karış palçığı işte denesen mesela bir işte palçığıdır. O palçık yum yumuşak kalır. Kerbizi koyursan, kerbizin üstünden çektin dalıyla bile vuran kimi oturur. Metanet kimi de. Onun palçığı böyle olsa üstten dövmeyle onu oturtabilmezsin. Vuran kimi hamısı kır kır olur. Bir kere bak vuran kimi o kerpiçte kırılır. Şlankta da terazi var, öyle mi su terazisi? Şlankla, içi görçen şlankla. Haa, Vadovnoy. Vadovnoy Urbin, haa, şlankla koyulur her terazisi. O evin köşküsünü onunla çıkardırsan, onu da köşküden yukarı koyursan gelir. Hemen evin köşküsünde o terazi lazım olmalı. Su terazisi. Haa, o su terazisi. Bir bağırı görülmüştür. Ne öyleyse neyle daha var. Akılıkta da her bir şeyde çıkan. Mesela bana mehlaktı. Bunun özünde su terazisi. Buraya oranı götüresin. Döktüm üçüncü. Ahırda o üçüncü. O üçüncü. 15 santim yendiresin aşağıya. Yok kuram buradan geleceği oraya. Her mesafe uzun. Yok mesafe gödeyse 5 santim yendiresin. O mesafede 5 santim su besleniyor. Uzun mesafede 20 santim yendirebilir sanki. Akım olsun. Yok, su terazisi azaltın lazım. Ondan istemesen... Vallahi şeyde var. Neyse. Neyse. Biri de ustada aldı belki. Yok. Yok, yok. Ne? Nedir ha? Vallahi, vallahi. Ulanlar... Ulanlar diyor orada, hep şey yok. Bak.
bunlardan değil. Başka mala yok da ha. Ya bu kırık değil. Kırıldı diyelim. Mala. Mala geçti, bir sakıncası var. Uzun bir şey. Bunun hazır ay paraları var. Bak buraya indi mən kəsif koymuşum elə. Onun o fasonda olanları var. Deyim mənim obyektimdə get bax o zada bulaq abidəsində. Onu getdim Bərdədən onu aldım getdim. Hazırdır, kəsilidir. Harada elə şey alındı, bir dənəsini qoyursan orada. Lagun da götürüb kəsmiş. Hada kəsilmiş hazırı. Kəsilmiş hazırı var. O da qəlifdən çıxır elə. Bak mala qırılır. Cavad bakıyorsun, kanun yoksa gizlədi veriyordun. Hə? Sabiri deyir. Mən sultanda gizlədərəm. Yerlərin hansına getdiksə burada olmadı. Gelmək yoxdur bizə o kəsildə istisnalı ilə hazırlanmış. Axırda getdim Bərdəyə, getdim Bərdədə tapdım.
Kaza vurulan diye bu kiri yaptı, kiri yaptı. Bu şekilde ilerliyor bu. Bizim çekiştirme kullanmıştı. Bak işte. Nerede olmaz neydi bu tarafa? Hayır, kesiyor. Ne durumu falan. Salam əziz izləyicilər, sizi Şəhid Analarına Yardım Fondu kanalında gördüyümüzə çox şadıq, çox sağ olun ki, bizi izləməyi unutmursunuz. Hal-hazırda ekranda Rusiya kartımızın 16 rəqəmdən ibarət Siberbank kartımızı görürsünüz. Bizə dəstək olmaq istəyənlər xarici ölkədən bu kartımıza vəsait göndərə bilərlər. Bizə dəstək olan hər bir kəsə minnətdarlığımızı bildiririk. Allah razı olsun və indi ekranda hal-hazırda bizim Azərbaycanla Kapital Bank filialının kodunu görürsünüz. Azərbaycandan da bizə dəstək olmaq istəyənlər kanalımıza buradan vəsait göndərə bilərlər. Şəhid Analarına Yardım Fondu kanalını izləməyi unutmayın. Videolarımızı bəyənin, kanalımıza abunə olun. Şərhlərinizi bizimlə bölüşməyi unutmayın. Dəstək olan hər bir kəsə bir daha öz minnətdarlığımızı bildiririk. Allah razı olsun.